Deyirlər su həyatdır. Tovuz rayonunun Abılbəyli kəndində isə həyat olsa da su yoxdur. Sakinlər uzun illərdir ki, su üzünə həsrət qalıblar. Tovuz şəhərinə bitişik olan bu yaşayış məntəqəsinin sakinləri isti yay günlərində içməli susarıdan əziyyət çəkirlər. Kəndin ərazisində yerləşən çox mərtəbəli yaşayış binasının sakinlərinin su problemi ilə bağlı şikayətləri ötən sujetlərimizin birində televiziyamızda yayımlanmışdı. Efirə gedən sujetdən sonra Tovuz rayon Su Kanal İdarəsinin rəisi Arif İsmailov nəhayət məsələyə münasibət bildirdi. Həmin vətəndaşlar da vaxtaşı su verirlər, qrafikçə verirlər, düzdür, müəyyən çətinliklər var. Bütün mənbələrdə su bir neçə dəfə azalır, tələbat ona əks tadda artırılır. Amma hər halda biz oraya zan yaradı, 5 mərtəbəli binalardır, biz onları da nəzərə alaraq, biraz da orada qrafikin vaxtına uzadarıq. Yəni su verilir? Bəli, bəli, su verilir vaxtı-vaxtında. Bu dəfə isə Abılbəyli kəndinin digər bir məhəlləsinin sakinləri içməli su problemindən əziyyət çəkdiklərini deyiblər. Sakinlər mövcud vəziyyətlə bağlı aidiyyəti qurumlara dəfələrlə müraciət etsələr də heç bir nəticə hasil olmayıb. Biz 7-8 öyük burada, bizə nə su çəkilmir, nə kanalizasiya yoxdur. Kimə də deyirik, biri deyir kəndə baxırıq, biri deyir şəhərə baxırıq. Qalmışıq əl quru yerdə. Bizə lazımdır ki, kömək eləsiniz, bizə su gələ. Bax, bu kanalizasiyanı, bu suyu bizə niyə vermirlər? 8-9 evik burada. Biz nə eləməliyik? Harada, hamımız pensiyonir adamlarıq. İstəyirik bizdə də olsun. Bax, vəziyyətimiz gərgindir. Vallah, birimiz xəstədir, birimiz nə bilim, bu yerdə, pastildə yatır. Heç biri gidib su gətməyə imkanı yoxdur. Haradan gətirək? Heç olmasa bizə də su versinlər, bizə də kanalizasiya versinlər. Deyirsiniz qadam, bax, o duran maşının yanından gəlib, bura Avılbəyli kəndidir. Orada qutarır, olur Bozarqanlı kəndi, buradan gitməlidir. Götürdülər alternativ yol seçdilər, oradan belə hərlədilər, bizim o ağaçlığın içindədir mənim. Gətdilər, Bakıya'da, Muzeyya'da, bu 8 evin suyu yoxdur. Aləli, bax, kişiləri də buradadır, qadınlar da, inanmırsız soruşur. Hamısı, ancaq 15 manat, traktorun bir seçdir, nasıl 15 manat. Suda, hər yerə, suda mənim evimdən 13 addımlıqdadır. Evimdən addımlamışam, 13 addımda suyu zavruş gediblər. Deyiz, proyektə yoxsunuz. Başına dönün, bizim buraya yığılmağımızın hamımızın səbəbi, bircə su səbəbimiz var ki, biz çətinlik çəkirik, Abılbəyli kəndini sakinik, özü də, məsələn, eləsi var, hər öyümüzdə bir xəstəmiz var. Ayda 40 manat, 50 manat suya pul veririk, valla çatdıra bilmirik. Kimə də getirib demişik, bələdiyəmizə də demişik, böyüyümüzə də demişik, yuxarıda yazmışıq, gəlib baxıb deyir ki, pulunuz var çəkilsin, pulunuz yoxdur çəkilməsin konkretini. Rayon Su Kanal İdarəsinin rəisi Arif İsmailov sakinlərin yalan danışmaqda ittiham edir. Onun sözlərinə görə, Tovuz rayonunun ətrafında olan 4 kəndin hər birinə su verilib. Sakinlə düzgün danışmırlar, əvvəla qrafikdir, yaydır bu saçı, qrafik üzrə. Bütün Tovuz şəhərinin və onun kiçik 4 kəndin hamısına qrafikdə su verilir. Qrafikdə təxminən bir ayda, ay yarım başlayıb, ondan əvvəllər daim su verilmişdi. İndi isə hal-hazırda sayğışlaşma gedir, Tovuzda 10 minə yaxın sayğış qoyacaq smart kart tipli. Bugün 4 min sayğış qoyulub, 6 min də qoyulacaq. Və sayğışların tikinti quraşdırması, AXO şirkət tərəfindən aparılır. Çox qısa müddət ərzində bu layihə başa çatdırıldıqda daim su olacaq. İdarə rəhbərinin sözlərinə inansaq, deməli kəndin su sakinləri yalan danışır. Qeyd edək ki, kənd sakinləri içməli suyu maşınla alırlar. Hər maşın üçün isə ayda 40-50 manat pul xərcləyirlər. Jalə Bayramlı, Kamran Əskifaralı, Rüfət Tağıyev, Səs TV, Tovuz.